May ayının 3'ü, şimdi 23. yıl. Gelmişik Baldıranlı dərəsinin ayağında yurt yerinə. Çadırımızı zadı çektik, şimdi ocağımızı zadı qalıb, bəlkə belə sürəkliyik. Qar da qəşəkcə yağır. Qəşəkcə ağarı hücək hər yer. Qəşəkcə yağır qarımız. Haa, bu da bizim çaylarımız. Bu tərəf, üzü bu tərəf Baldıran dərəsinin başı üzü Hacı Qurban yaylağının üstüne çıxır orada. Üzü bəmə, üzü dəroxarı. Üzü Qaşqaqar yaylağı. Üzü yuxarı, üzü Qaşqaqar yaylağıdır. Üzü bu tərəf, üzü Qosqoruğu yaylağıdır. Biraz bir yana keçəndə üzü o tərəf yuxarıya gedəndə üzü Gərmək ölü tərəfə gedir.